yeyirik. Özü də 10 dənə lahmacun yeyirik və yarışırıq xəstə Hüseynlə və Yusiflə bir yerdə. Bu arada qeyd edim ki, Hüseyn xəstələnib, amma yenə də videoda iştirak etmək istədi. Çünki lahmacunu sevir və belə videolar üçün like atın və gözəl fikirlərinizi bildirin. Və bu arada bütün PUBG Mobile oynayanlara buradan səslənirəm. UC-lərinizi və jetonlarınızı rahat şəkildə bizdən ala bilərsiniz. Sadəcə orxangames.com-a girib WhatsApp-da bizə yazmaq kifayətdir. Möhtəşəm bir video bizi gözləyir. Lahmacunlar qarşımızda və isti-isti çalışdığımız qədər tez və sürətli yeyəcəyik və görək ən çox yeyən kim olacaq. Əlbəttə ən axırıncı mən olacam. Yenə birinci mən olacam, Xəstəyəm, hər duvarlı şey. olaq, iki Bəli. dəfə keçdim. Hərə özü üçün hazırlasın, yoxsa necə? Hər mən Fərq özü eləmir. hazırlasın da. Hərə hazırlamağa da vaxt gedir, ona görə də taktikdir də yəni o Mən da. hazırlamadım. Bəli. Bunu qoyuruq bura belə. Və bir dənəsini götürürük beləncik özümüz üçün və lahmacun dostlar böyüklüyü bu qədərdir baxın. Lahmacun. Bəli. Möhtəşəm bir video bizi gözləyir. Lahmacunu əlbəttə ki, nə etmək lazımdır? Baxın, göyərtiləri belə vururuq Birinci limonu sıxıram ki. və yox, birinci limon sıxmırlar. Yəni, limon mənə də. Limonun birini də sənə verim, gələ. Mən göyərti vurmayacağam. Bəli. Bir dənə də belə Bəli, deyirik. atacağam. Baxın. Aa, göyərti vur. Ya göyərti vurmayacağam. Lahmacuna göyərti vurarlar, ay Mən də Hüseyn. vurmayacağam göyərti. Aa, göyərtisiz sən nədir o? Heç nə. Yo yo göyərti. Atsa da olsa vur. Yo istəmirəm, istəmirəm. Aa, Mənim vur. olacaq. Ayda göyərtisiz lahmacun olar. Sabitkada vermişsən. Oy, sabitkalar hamısı lahmacun olur. Bəli, bunu belə eləyirik dostlar. Uzun uzunasını eləyirik belə. Baxın, lahmacunu belə yeyirlər. Baxın, indi bunu beləncə bükürük belə. Mən də bişməyə başlayıram. Mən bunu uzunasına bükürəm ki, çox şey olsun. Uzun Baxın. yox. Hə. Amma bu şey də bişə bilər. Biraz elə bir yanıb, baxın, uzundur, baxın belə. Hı? Hı. Çox dadlıdır. Mən acı izim deyənə sıx yeyəcəm bunu. Hı? Bildim mən bu yer. Mən bu dəfə belə bükməyəcəm. Nəyə görə? Çünki çox çətin olur. Belə bükəcəm, tez yeyəcəm. Belə bişərsən də belə. Belə çox əzizdir. Şiş yeyilmiş çox şey. Ana özü xəstəyəm mən. 2 qat zəif yeyirəm də yəni. Dostlarımız oradan Allah şəfa versin yorumlarda yazın Yusifə dostlar, Hüseynə. Dünən qızdırması 39 dərəcə idi. 39.5. Dostlar siz də özünüzü qoruyun, soyuqdur havalar. Demək olar 40 qızdırmam var idi də yəni. Oturmuşam kompüterdə şeyə baxıram, videoya baxıram, nəyə baxıram. Bir də görürüm ki, Hüseyn divanda gözümə dəydi. Mənə baxır, amma heç nə demir. Mənə Yox, baxır. başqa şey fikirləşirdim mən. Sənə heç nə demirdim ki. Bir an durdum gəldim, əlinin alnına vurdum, görürüm qızdırmanın içində uşaq yanır. Heç nə demirsə elə saxlı Allah. Xəstələnsə də ağrısa da heç nə demir dostlar ki, mən ağrıyıram. Deyinlə ataya anaya de, Ata bitdi. Nasıl idi yala? Mənki çox qalıb elə. necə çatdırdı getdi, nə sən? Gəl, Mən çox güclü yeyirəm. də. Mən çox azdan yeyirəm də. Danasan sən Yusif. gəl sənə bunu verər. Bu dəfə sən bundan qatla səncə, çox dadlı olur. Gəl qatım, Allah haqqı. Aç. Hə, heç olmasa bu qədər qat. Bir dənə də limon sıx. Gəl, limon da sıxım sənin üçün. Bol bol. Hə. İndi bük onu bir dənə ye, gör necə dadlıdır. Mən yenə tək bişirəm bunu. Öz dostlar bilir də hər şey mən birinci oluram hər videoda, böyük orta kiçikdə, əlsizdə. İndi mən birinci olacam. Dönərdən artıq. Mən axırıncı mən olacam bilirəm. Lahmacunu yemək çətindir. Hə, və dadlıdır, amma yavaş-yavaş yemək sevir bu. Ona boş bir dənə dişdə yatdı şu yarısı yedi. Hə. Videolarda dostlar, Yusif nədir? Yusif həqiqətən videolarımızın kralıdır. Həm də ki bu askıya görə like atın ha. Yox, Ki, ümumiyyətlə əvvəlki like görmürük. Yox, daha videolarımız daha yaxşı gəlmir. Şey eləmir. Like atmırlar da. Heç kim məni bəyənmir. Biraz həvəsləndirdilər məni, sonra yenidən buraxdılar ortaya. Hı? Eləmir nə Amma mən belə. məncə bu video izlənəcək. Lavazı çox deyirlər. Görə. Videonu bax kimlər axıra qədər izləyir, yorumda yazsın. Yorumda yazsın dostlar. Görək kim axıracan izləyir. Məsələn neçə dəqiqəyə qədər izləyirsiniz, o da yazın. Dürüstcə yazın ki, məsələn, mən ya 5 dəqiqəsini izlədim, sıxıldım və s. kimi yazın bunu. Mən ona görə videonu düzəldim də, dostlar. Haralar sıxıcıdır, hara maraqlıdır. Bunları yazsanız daha yaxşı. Bizim videolarımız sadəcə qarşınıza bir stəkan çay qoyursunuz. Belə izləyirsiniz, düzdür? Yemək videolar falan. Hə. Amma bizim videolarımızı televizordan çox izləyirlər. Televizordan like atmaq olmur, amma televizordan like atın dostlar. Puntu götürün əlinizə. Gəlin belə putla orada like düyməsini üstünə basın. Cəmiz da yorum çətindir biraz. Ata birinciyi qurtardı, Yusif ikinciyi bitirir, mən də birinciyi Bir də bitirdim. lahmacun haran yeməyidir. Mən də Türkiyə. Hə. Çox dadlı idi bu. Çox da. Birinci xırt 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 idi. Görək bu nə tər olacaq. Amma adamı doyurur ha. Ha, qəşəngdir. Amma göyərtisiz getməz bu. Gedər. Getməz, getməz. Mən yox dostlar, ikinciyə keçdim. Sən çox göyərti vurursan, e. Hə? Çox göyərti vurursan. Göyərti çox vurmazsan, gözəlliyi bəs ordadır da. Mən bu dəfə belə bükürəm. Ha elə yeməyəsə çox şey olacaq. Niyə? Çox qalındır o. Allah haqqı o şey gec bitirəsən. Mən də gedir ya. Mənim ürəyimdə bulanır. 10 dənə yeyərəm. Ya 10 dənə yeyənmərsən. Çox böyükdür. Çox böyük. Yo. O düz deyirəm. Allah çox gedir də yəni. Siz də yəni dolu olsa, mən də getməz ondan. Maksimum 5 dənə yeyərsən, onda ac olsan. Amma qutab dadı verir, elə bu qutabla qarışıb, hə? Özü çox xəstəyəm deyə ata. Dalını tam hiss alamıram mən bunu. Doğru. Baxın qızdırma. Qızım yoxdur. Az az var. Mən də ata sürmüşəcəm. Çətindir. Məsləhət görmə. Eləyim mən, Yusif. Doymusan Yusif? Yox. Abi üçüncüyə keçdim mən. 30 gəlir ha Yusif pis gəlir. Bir belə düzəldəcəm. Var. Ha, mən birdəyəm hələ. Sən də biri yeyib qurtarmadın, bir üstə yeyib. Normal, əslində var, ha, normal olsam, xəstələnməsəm. Əslində iki dənə normal yeyərəm. insan bir dənə yeyir də. Biz Yox. normal insanlar Bir deyilik. dənə yeyəmə, bax bir dənə kim doyur? Həm də ata, mən yemək yemişdim, ona görə mədəmdə doldu mənim biraz. Ona görə bir dənə bəs eləyir mənə. Lahmacun dadlıdır. Lahmacun nə özlərindən çıxartdılar? Bu təzə temadır. Heç əvvəl belə şeylər olmayıb. Belə biraz da bu qalın olsa, pidəyə oxşayır, fikir ver. Çox qəribədir. Yox, Çörək, xəmiri əsas çörəyi qalındır. də, bunun çörəyi dadlı oldusa pis o. Bunun pendirlisi də var, dostlarımız bilər. Pendirisi çox dadlıdır. Amma bu qəşəng lahmacundur. Şeydə də var. Bəzi restoranlarda o çox uzundur. Buna bax Hüseyn. Hani elə bilmişdin ki. O çox uzun zarafatsız. Belə xırt-xırt olur lan. Ay Yusif, nə etdin sən? O da yerini qurtardın sən. Dördə getsən. Nəfəs al da. Al. Ata o su Hə, da yeyim. su da içir axı. Su içir, gedir. Adamı çox pis eləyir. Xəmiri çox şeydi biraz qalındı. O adamı çox pis eləyir valla. Mən də getmir. Dostlar, mən elə bilirsiniz ki, məsələn kökəm, nə bilim, çox yeyərəm. Elə Yox, deyil. çox yeyən deyil. Burası yağlı yemək yeyirsən deyə tez Mən kökərsən. yemək yeməmişəm də belə çox yeyirəm. Yemə, xəmiri çox qalındı, çox qalın eləyiblər. Dostlar, bilirsiniz də mən gözəl yorumlar gələndə həvəslənirəm. Daha da yaxşı şeylər etməyə çalışıram. Bəzən insanın enişli vaxtları olur. Siz xoşladınız şey? Hə, ya dadlıdır. Ha. Adamı tutuyor. Vallahi mazlum mən belə bilməzdim. Yəni onu da Sən- bəs deyirdi Yusif 8 dənə yeyəcəm. Video qabağı mənə deyir 8 dənə yeyəcəm. Duymadı. Belə söz demədim mən. Mənə demirsən. Bayaq dedim. Mən də getmir. Yeyəmə. Mən də getmir. Sənə getmir. Aa, çox yedin, nə ata? Tutub mənə. Lahmacun var ki, məndə bu neçəncidir? Üçüncüdür də. Üç dənə lahmacun yemişəm. Bax, Uşaq. dördü bitirir. Mədəsi məndən balacadır, mənim mədəmdən. Üçdür, bu üçdür. Axır sənin üçün yeri var da, şey, yenə yeyərsən. Hə, da. Mən heç bu yeyib qutara biləcəm gör. Özü yeyə bilərsən sən bir də. Baxın da. Məndə getmir. ya. Oy. Mədəm balacadır. Mən mənə elmə baxma. Sən mənə bu qədər olur. O sən Yusif diksən də, yəni nə bilim, fərqli adamsan sən. Sən qəribə uşaqsan. Həqiqətən də. Bu mədəsində bəlkə qurd zad var, nə yeyir, bəlkə qurd zad yeyir bunu. Tam deməmişəm, ay, yenə yeyə bilərəm. Bəli. Neçə dənəsi də qaldı? 2 4 dənə. 4 dənə. Yox, 3 dənəsi qaldı. Hə. Üçün mən yedim, üçün sən birin ərsin. Sən çox yedin, Hüseyn. Hə, Sən çox sən yedim. çatan Çox mən. yedim. Mən çörəkdə yedim axı. Sən gəlməmişdən əvvəl çörək yedim. Hə? Mən yeməmişəm deyə mən çox yedim. Ay istəyirəm. Amma məndə bir təhər gedəcək bu, qalmayacaq deyən. Başqa nə bir şey yemək videoları gəlsin. Yorumlarda hamınız bildirəyin. O 4. Bəli dostlar, yemək yemək yeyə-yeyə bizim videolarımızı izləyin və gözəl fikirlərinizi bildirin. İnşallah üzə yaya gedirik də. Qəşəng kontentlərimiz gələcək. Amma sadəcə videolara like atıb yorumlar yazsaz, abunə olsaz. Bu arada mənim videolarıma abunə olmayanlar daha çoxdur. Yəni izləyib abunə olmur. Olun ki, belə videolar çox gəlsin. Sapık var burada. Çörəyim də. Gelmir o. Sonra. Yox, yox, gelməyəcək. Yox, kusar. Qaytarar. Çox yağlıdır. Mən Lahmacundan yemədim. lahmacuna fərq var. Bu 2 manat Lahmacun 50 yemədim. qəpiklik lahmacundur. Yaxşı deyil yağı. 5 manat da olsa. 4 manatlıq 4 manat 50 qəpiklik lahmacun daha dadlı olur. Bu dadı yoxdur bunun. Nə dolu yoxdur, mən birini də yeyərəm. Yox, dadlıdır. Dadlı. Dadlıdır. Çox dadlı. Zarafatsız. Bax, əsl lahmacun 2 manat 50 qəpik, 3 manat olur da. Amma qəşəng düzəldiblər. 2 manat 50 qəpiklik lahmacun 10 dənə. Bugünün qalibi Yusif müəllim oldu. Bugün də yeyərəm deyə. Və Hüseyn müəllim bir dənə yedi xəstədir və ona çoxlu dualar edin. Var olun. Və dünənlər bizi hamımızı qorxuzmuşdu ki, səhərəcən yatmamışıq, onunla bir yerdə qızdırması olub və gözəl fikirlərinizi bildirin. Atalar, analar uşaqları üçün yaşayır. Hər birinizə təşəkkür edirik. Var olun. Sizləri sevirik. Allah Sağ olun. aman. Sağ olun. Allah amanda. O tərpənən belə bir. Çox yedim. Mən bir dənədən artıq yeməməliyəm əslində. Mədəm problemli daxil. Ona bax, qaytar deyə yedim. Uşaqlar. Ha bu dayanmır ya, bəsdir. 3 dənə yemisən, dördüncüdür bu. Yemək yeməmişəm la o zaman elə. Dostlar bu dayanmır. Buna baxın. Sən sən. O dördüncü yeyir. Uşaq dəhşətdir Allahın dost. Ay Yusuf, mənə baxım bir dənə. Bəli. Öpürük.